اسمي افر ي در افر ي در سوگلر افر ي دنیا بر پنجره دیر هر گلنه بخار یه در بخار یه Xoş gördük siz, istəkli tamaşaçılar. Bu söhbətimizi bir atalar məsəli ilə başlamaq istəyirəm. Deyirlər, ot kökü üstə bitər. Onu necə böyüdərsən, necə bəsləyərsən, qulluğunda necə dayanarsan, elə də bar gətirər. Üçüncü yüzillikdir ki, Bədəlibəylilər şəcərəsinin Azərbaycan torpağına bəxş etdiyi övladlar fərasəti ilə, ləyaqəti ilə əsilzadəliyini qürurla saxlayır, soyadına şərəf, şan gətirir. Bu gəlişi gözəl sözlər deyil. Bədəlbəylilər nəslinin görkəmli nümayəndələri müxtəlif dövrlərdə xalqımıza ləyaqətlə xidmət ediblər. Bədəlbəy Bədəlbəyli görkəmli maarif xadimi, Əhməd bəy Bədəlbəyli Ağdamski teatr xadimi, Əfrasiyab Bədəlbəyli məşhur musiqiçi, bəstəkar, Şəmsi Bədəlbəyli tanınmış teatr rejissoru, Turqut Bədəlbəyli səhnə xadimi, Telman Bədəlbəyli kimyaçı alim, Məmməd Bədəlbəyli, əməkdar geoloq, nəhayət Fərhad Bədəlbəyli, dünya şöhrətli piyanoçudur. Dünya bir pəncərədir verilişinin bu dəfəki qəhrəmanı isə, bugünlərdə 100 yaşı tamam olan hər tərəfli insan, klassik poeziya vurğunu, təbiət aşiqi, muğamla nəfəs alan, teatrı həyatı qədər sevən görkəmli mədəniyyət xadimi, xalq artisti Əfrasiyab Bədəlbəylidir. Bədəlbəylilər şəcərəsi qədim və çoxşaxəlidir. Qacarlar, Əliverdibəylilər, Hacıbəylilərlə sıx qohumluq əlaqələri var. Üzeyir bəy, Zülfüqar bəy və Ceyhun Hacıbəylilər Əfrasiyabın atası Bədəlbəyin doğma xalası uşaqları idi. Əfrasiyabın anası Rəhmə xanımın babası Bəhmən Mirzə Qacar isə dövrünün tanınmış tarixi şəxsiyyəti olub. O evdə, o ailədə ki, Əfrasiyab böyümüşdü, mütləq sənətə qovuşmalı idi. Əslən gözəl Qarabağın dilbər göşəsi, musiqi mədəniyyətimizin beşiyi Şuşadan olan Bədəlbəy Bədəlbəyli, qabaqçıl marifpərvər ziyalı idi, xalq müəllimi kimi tanınmışdı. Ünsiyyətdə olduğu marif mədəniyyət xadimləri arasında yaxın dostu, sirdaşı Süleyman Sani Axundov idi. Yazıcı dostunun sənətinə, şəxsiyyətinə böyük ehtiramın ifadəsi kimi, Bədəlbəy övladlarına da ədibin ədəbi qəhrəmanlarının adlarını vermişdi. Beləliklə, Bədəlbəylilər ailəsində dünyaya gələn uşaqlara Əfrasiyab, Şəmsi, Davud və Turqut adlarının verilməsi təsadüfi deyildi. 20-ci əsrin əvvəllərində Bədəlbəy Bakıya köçür və ilk Rus Tatar məktəbinin müdiri olur. O zaman bu məktəb Bədəlbəyin məktəbi kimi tanınırdı. Ağlı söz kəsəndən evlərində dövrün ən məşhur sənət adamlarını, söz ustalarını, müğənniləri görən, şirin söhbətlərini, oxumalarını dinləyən, çalğılarını işidən balaca Əfrasiyabın musiqiyə meyl salmasının əsas səbəbkarı atası Bədəlbəy olub. Sonralar Əfrasiyab Bədəlbəyli bunu belə xatırlayırdı. Atam Bədəlbəy təmiz, zil səsə, şirin boğazlara malik olduğundan, doğma xalası oğlu Üzeyir Hacıbəyev sənətinin fəal təbliğatçısı və bəstəkarın əsərlərinin bilavasitə iştirakçısı kimi Leyli və Məcnun operasında həm İbn Salam, həm də Məcnun rollarında çıxış edib. O zaman müsəlman qadınlara səhnədə çıxış etmək qadağası qoyulduğundan, əmim Əhməd bəy də özünə Ağdamski teatr təxəllüsü götürərək, Azərbaycan səhnəsində qadın rollarının ilk ifaçısı tək ağır məsuliyyət yükünü boynuna götürüb. Səhnəmizin ilk leylisini o oynayıb. Abala, yavaş-yavaş danış görək, nə deyirsən? Deyirəm, 10 dənə məktəb ver. Biri sənə bəs eləmir, onun nə inirsən? Saxlayacam,
Məqaləm çıxıb orada. Sən nə? Sənin ki, boyun bircə qarışdı. Nə məqalə filan? Lazım olsa, atan gəlib aparar. De, get, burada durma. Vaxtımı alırsan. Beləcə, Bakıdakı Rus-Tatar məktəbinin 10 yaşlı şagirdi Əfrasiyab məqaləsi çıxmış məcmuəni ala bilmədi. Və birbaşa yollandı atasının müdür olduğu məktəbə. O gün Bədəl bəy Bədəlbəylini ilkin təbrik eləyən məktəbin coğrafiya müəllimi, həmin o məktəb məcmuəsinin redaktoru Qafur Rişad Mirzəzadə oldu. Gözün aydın Bədəl bəy, Əfrasiyabın da başladı mühərrirliyə, adı düşdü tarixə. Əfrasiyab skripka çalmağı öyrənirdi. Qardaşı Şəmsi tar. Atasının xalası oğlu Üzeyir bəy onlara tez-tez gəlirdi. Çay süfrəsi açılardı. Əfrasiyab gözləyərdi ki, indi Üzeyir bəy ona skripka çaldıracaq. Amma oxudardı onu Üzeyir bəy. Əhməd əmin Leylini oynayır. Atan da ki, nəhayət Məcnunu oxudu. Hazırlaş, indi növbə sənindir. Leyli Məcnundan bir şey bilirsən? Şəbi Hicranı bilirəm. Oxu qoçaq. Oxuyurdu Əfrasiyab, uğunub gedirdi Üzeyir bəy. Biraz yavaş oxu, tələsirsən. Dalınca atdı qovmur ki, sən oxuyan Şəbi Hicran yox, Şəbi Doğuşan oldu. Amma yenə onlara gələndə Üzeyir bəy alırdı Əfrasiyabı qucağına. Əfrasiyab başlayırdı Şəbi Hicranı oxumağa. Üzeyir bəy uğunub gedirdi. Və bu balaca uşaq bilmirdi ki, o dünyada yeganə adamdır, Leyli Məcnunu Üzeyir bəyin dizi üstündə oturub oxuyur. Əfrasiyabda musiqi bacarığı erkən yaşlarından özünü göstərdi. Sərbəst tar çalmağı öyrənəndə cəmi 5 yaşı vardı. 9 yaşında isə onu Bakıda təzəcə açılmış musiqi məktəbinin skripka sinifinə verirlər. Azərbaycan xalq mahnılarını, muğamlarımızı yaxşı bildiyindən burada da həm yaşıtlarını fitri musiqi istedadı ilə arxada qoyur. Sənətə sonsuz marağı onu kitaba bağlayır. Musiqi haqqında müxtəlif ədəbiyyat, elmə əsərlər oxuyur və müstəqil şəkildə musiqi nəzəriyyəsini öyrənməyə başlayır. 16 yaşlı yeniyetmə Əfrasiyab Bədəlbəyli Bakıda yenicə açılmış Azərbaycan Teatr Məktəbinin ilk dinləyicisi kimi ədəbiyyat və incəsənətin başqa sahələri, antik incəsənət, şərqşünaslıq, bədii qiraət, rejissorluq, kor dirijorluq barədə ilkin məlumat əldə edir. Müəllimləri arasında aktyor sənətindən məşhur müğənni Fatma Muxtarovanın, teatr sənətindənsə görkəmli dramaturq Əbdürrəhim bəy Haqverdiyevin maraqlı mühazirələri, mənalı tövsiyələri onun hər tərəfli inkişafına öz müsbət təsirini göstərir. 1920-24-cü illərdə Əfrasiyab Bədəlbəyli artıq Azərbaycan Dövlət Universitetinin Şərq Dilləri Fakültəsinin tələbəsi ikən həm də Kommunist qəzetində tərcüməçi vəzifəsində çalışır. Müntəzəm mütaliyə, dövrü mətbuatın gündəlik izlənməsi, tərcüməçilik işi onun dünya görüşünü bir az da genişləndirir. Əfrasiyab Bədəlbəylinin peşəkar bəstəkar və teatr xadimi kimi fəaliyyəti isə 1928-ci ildə 21 yaşında ikən Azərbaycan Dram Teatrına musiqi hissə müdiri təyin olunduğu vaxtdan başlayır. Əfrasiyab Bədəlbəylinin 1963-cü ildə yazılmış və Milli Radiomuzun Qızıl Fondunda qorunub saxlanan lent yazısı bunu əyani nümayiş etdirir. Cəfər Cabarlı ilə mənim əsl dostluq ünsiyyətim Universitetin Şərq Fakültəsində birgə oxuduğumuz zamandan başlandı. O zaman o, Professor Panteleon Krestovis Juzenin İslam tarixi dərslərində Babək hərəkatı dövrü ilə xüsusi olaraq maraqlanırdı. Bu tarixi dövrü mükəmməl tədqiq edən Cəfər Cabarlı sonradan Od Gəlini dram əsərini yaratdı və mənim musiqi sənətinə olan həvəsimi bir daha artıraraq, məndə yaradıcılıq inamı oyadaraq, mənim musiqi aləminə təşviq edərək, ilk dəfə olaraq Od Gəlini piyesində musiqini mənə tapşırdı. O həm də məni orkestrə dirijorluğa da cəlb etdi. Bu işimdən razılı qaldığına görədir ki, sonradan yazıb yaratdığı bütün piyeslərin, o cümlədən Sibil 1905-ci ildə, Almaz
Yaşar pyeslərinin də musiqisini məhz mənə tapşırmışdı. Adətən yaradıcılığa başlayanda kiçik həcmli əsərlərdən başlayırlar. Mahnılardan, prelütlərdən, kamera instrumental əsərlərindən. Ancaq Əfrasiyab Bədəlbəyli məhz ayrı-ayrı tamaşalara yazılmış musiqi ilə yaradıcılığa başlamışdır. Bu da təsadüfi deyil, çünki o uzun illər, hələ 20-ci illərin əvvəllərinə başlayaraq, böyük dramaturq Cəfər Cabarlı ilə dostluq etmişdir. Və onun da ilk piyeslərinə də o ilk dəfə musiqi yazmışdır. Qız Qalası'nın da Əfrasiyab Bədəlbəyli məhz Cəfər Cabarlı'nın Qız Qalası poeması əsasında yazmışdır. Cəfər Cabarlı üçün yazılmış musiqi, hətta burada, misal üçün, Solmaz'ın mahnısı 28-ci ildə birinci ifaçı Yeva Alenska idi. Və onun əl yazması, Cəfər Cabarlı ilə onlar ən yaxın dostluğu idilər. Görkəmli dramaturq Əfrasiyab Bədəlbəyliyə bir hədiyyə etmək istəyir və çox götür-qoy edəndən sonra, çox gəzib, bir çox hədiyyələri baxandan sonra, hədiyyələrə baxandan sonra elə qərara gəlir ki, ən yaxşısı Əfrasiyab Bədəlbəyliyə dirijor çubuğu bağışlamaqdır. Və Əfrasiyab Bədəlbəyli ilk dirijorluğunu da məhz 1928-ci ildə Od Gəlini tamaşasının premyerasında edir və ondan sonra demək olar ki, 40 ildən artıq bir müddətdə bu dirijor çubuğu Əfrasiyab Bədəlbəylinin əlindən düşmür. Əfrasiyab Bədəlbəyli Cəfər Cabarlının Almaz əsərinə, Sevil əsərinə, Yaşar əsərinə, 1905-ci ildə əsərlərinə də musiqi bəstələdi və məhz birinci əsərin müvəffəqiyyəti dramaturqu gələcək əsərlərini də məhz musiqisini Əfrasiyab Bədəlbəyliyə tapşırmaqda ona bir ruh verir. Su gələr ey axar gedər, dünya bir ey pəncərədir, hər gələn ey baxar gedər, baxar gedər. Xoş gördük siz istəkli tamaşaçılar. Bu söhbətimizi bir atalar məsəli ilə başlamaq istəyirəm. Deyirlər, ot kökü üstə bitər. Onu necə böyüdərsən, necə bəsləyərsən, qulluğunda necə dayanarsan, elə də bar gətirər. Üçüncü yüzillikdir ki, Bədəlbəylilər şəcərəsinin Azərbaycan torpağına bəxş etdiyi övladlar fərasəti ilə, ləyaqəti ilə əsilzadəliyini qürurla saxlayır, soyadına şərəf, şan gətirir. Bu gəlişi gözəl sözlər deyil. Bədəlbəylilər nəslinin görkəmli nümayəndələri müxtəlif dövrlərdə xalqımıza ləyaqətlə xidmət ediblər. Bədəlbəy Bədəlbəyli görkəmli maarif xadimi, Əhməd bəy Bədəlbəyli Ağdamski teatr xadimi, Əfrasiyab Bədəlbəyli məşhur musiqiçi, bəstəkar, Şəmsi Bədəlbəyli tanınmış teatr rejissoru, Turqut Bədəlbəyli səhnə xadimi, Telman Bədəlbəyli kimyaçı alim, Məmməd Bədəlbəyli əməkdar geoloq, nəhayət Fərhad Bədəlbəyli dünya şöhrətli piyanocudur. Dünya bir pəncərədir verilişinin bu dəfəki qəhrəmanı isə bugünlərdə 100 yaşı tamam olan hər tərəfli insan, klassik poeziya vurğunu, təbiət aşiqi, muğamla nəfəs alan, teatrı həyatı qədər sevən görkəmli mədəniyyət xadimi, xalq artisti Əfrasiyab Bədəlbəylidir. Bədəlbəylilər şəcərəsi qədim və çoxşaxəlidir. Qacarlar, Əliverdibəylilər, Hacıbəylilərlə sıx qohumluq əlaqələri var. Üzeyir bəy, Zülfüqar bəy və Ceyhun Hacıbəylilər Əfrasiyabın atası Bədəlbəyin doğma xalası uşaqları idi.
Əfrasiyabın anası Rəhmə xanımın babası Bəhmən Mirzə Qacar isə dövrünün tanınmış tarixi şəxsiyyəti olub. O evdə, o ailədə ki, Əfrasiyab böyümüşdü, mütləq sənətə qovuşmalı idi. Əslən, gözəl Qarabağın dilbər göşəsi, musiqi mədəniyyətimizin beşiyi Şuşadan olan Bədəlbəy Bədəlbəyli, qabaqçıl marifpərvər ziyalı idi, xalq müəllimi kimi tanınmışdı. Ünsiyyətdə olduğu marif mədəniyyət xadimləri arasında yaxın dostu, sirdaşı Süleyman Sani Axundov idi. Yazıcı dostunun sənətinə, şəxsiyyətinə böyük ehtiramın ifadəsi kimi, Bədəlbəy övladlarına da ədəbin ədəbi qəhrəmanlarının adlarını vermişdi. Beləliklə, Bədəlbəylər ailəsində dünyaya gələn uşaqlara Əfrasiyab, Şəmsi yanında dirijor assistent işləyir, həm də Leningrad Konservatoriyası nəzdindəki musiqi məktəbində Profesor Boris Zeydmanın sinfində bəstəkarlıq təhsilini davam etdirir. Boris Zeydman görkəmli pedaqoqdur. Əfrasiyab Bədəlbəylidən başqa o bir çox məşhur bəstəkarları yetirmişdir. Mən onlardan Fikrət Əmirovun, Sultan Hacıbəyovun, Süleyman Ələsgarovun, Əşrəf Abbasovun və başqalarının adını da çəkə bilərəm. Peşəkar dirijor kimi Leningraddan Bakıya dönən Əfrasiyab Bədəlbəyli 45 ilə yaxın müddətdə dirijor pultu arxasında klassik dünya, rus, Azərbaycan bəstəkarlarının baletlərini böyük məharətlə idarə edir. Üzeyir bəyin ölməz Leyli və Məcnun operasından unudulmaz kino kadrlar. Leyli Rübabə Muradova, Məcnun Qulu Əsgərov. Dirijor pultu arxasında Əfrasiyab Bədəlbəyli. Çəkdik sən etdin özgüyə qəm xanım, sizdə yadət buludum, böyle yanım yanım, anı ezanım, bizimle yaşıp erman etdim. Mənim Vaqif operam 60-cı ildə qoyulanda çox yaxınlaşdıq biz. Əfrasiyab mənə çox böyük köməklər elədi. O mənim dirijorum kimi, bir müəllif kimi, bir libretist kimi məni çox opera sənətinə yaxınlaşdırdı və bütün obrazları, bütün dirijor kimi, müəllim kimi çox böyük kömək elədi mənə. 47 ildir bu tamaşa müvəffəqiyyətlə gedir. Mənim onunla tanışlığım birinci dəfə opera teatrında olub 1960-cı ildə Vaqif operasının premyerasında. Vaqif operasını dirijorluğunu o eləyib, Ramiz Mustafayevin, mən də Vaqif rolunda oynamışam. 66-cı ildə Vaqif operasını oynayıram, bu da dirijorluq edir. Üçüncü pərdədən sonra Əfrasiyab hələ indiyə qədər heç kəsin otağına getməzdi. Tamaşadan sonra bir kitab olurdu, tamaşanın kitabı. Gedərdi o kitabda özünün həmi tənqidini, həmi də xeyir işlərini, ondan sonra təəssüratını orada yazardı, qeyd edərdi. Amma sənin yanıma gəlməzdi. Amma bir də gördüm, Əfrasiyab gəldi, qapını açdı, girdi içəri. Dedi, Lütfiyar, mən indi bildim ki, sən böyük teatra niyə getmirsən?
sən bu günləri Vaqifi elə oxuyursan ki, elə oxuyursan ki, elə bil bu İtalyan operasıdır. Sənin səsində nə qədər gözəl, məlahətli təsirlər var, Lütfiyar. Çox sağ ol, oğlum. Sən çox böyük oxuyan olacaqsan. Mirzə Fətəli Axundov adına Dövlət Akademik Opera və Balet Teatrının kollektivi xalq şairi Səməd Vurğunun Vaqif əsərini tamaşaya hazırlayır. Quruluşçu rejissor Sultan Dadaşov, bəstəkar Ramiz Mustafayevdir. Furaman rolunda Frəngiz Əhmədova, Vaqif rolunda Lütfiyar İmanov çıxış edirlər. Dirijor Əfrasiyab Bədəlbəylidir. Dövrün acıları ondan da yan keçməmişdi. Xalqını sevən, azərbaycançılıq ideyalarının təbliğində sözünü cəsarətlə deməyə bacaran həm səriştəli musiqişünas, həm də istedadlı qələm sahibi kimi o kimlərisə qane etmirdi. Pan-türkist, milliyyətçi damğası vurmağa cəhd göstərənlər olsa da, Əfrasiyab Bədəlbəylini bir gündə olsun sənətindən, sevimli işindən ayıra bilmədilər. Əfrasiyab əmi mənim üçün doğma və çox bir əziz insan idi. O uzun da olmasa çox mürəkkəb həyatı yaşadı. Təsəvvür edin, Üzeyir bəylə çiyin-çiyin bir yerdə çalışar. O çox xatalı illərdə tara qarşı, milli musiqimizə qarşı böyük kampaniyada iştirak edən bəzi bizim düşmələrimiz, onda Üzeyir bəy də öz etiraz sözünü dedi, Əfrasət müəllimdə. Əfrasət müəllim o məşhur bir iclası idi operada. O yerindən durdu və öz etirazını bildirdi. Kimsə bir yüksək rütbəli məmur, heç mən yadımda deyir onun adı, familiyası. Onu, deməli, Əfrasət müəllimi rədd elədilər zaldan. O da bir protest kimi, etiraz kimi zalı tərk etdi. Yəni, indi bu demokratiya şəraitində bu normal bir haldır. Amma təsəvvür edin, bu Bədəlbəyin oğlu idi. İnqilabdan sonra ancaq hazırda bir 5-4 il keçib. Yəni, qırmızı terror özünün ən yüksək səviyyədə idi. Və hər bir etiraza əlbəttə qırmızı terrorla cavab alırdılar Azərbaycanlılar. Bu şəraitdə öz sözünü demək əlbəttə
böyük cəsarət lazım, bir əsli kişilik lazım. 50 yaşı var idi, hələ də xalq artisti deyil. Və atama zəng eləyiblər ki, sizi təbrik edirəm sizi. Süleyman Zarif Vəzirov, məşhur bizim Neftçionda hökumətin başçısı idi. Dedik ki, sənə xalq artisti veririk. Adam o saat qaçdı mərkəz komitə, siz nə edirsiniz, Səfər Həsəb hələ xalq artistidir, siz mənə verirsiniz. İmtina elədim və Səfər Həsəb müəllimə o adı verdilər. Bax, belə şeylər əlbəttə ona təsir edirdi. Hər halda bu insan pult arxasında mı, lektiya oxuyanda mı, hər yerdə hiss edirdi ki, xalq onu sevir, adi insanlar sevir. Tələbələr arasında həmişə baxmırıq ki, konservatoriyonu yaxın buraxmıyıblar vaxtı ilə. Burada ancaq qeyri-azərbaycanlılar musiqişünaslıqla məşğul olurdu. Və o boyda bəstəkarı dəvət eləməyiblər konservatoriya. Belə şeylər də olmuşdu. Baxmayaraq, o həmişə optimist idi, həmişə inanırdı ki, Azərbaycan musiqisi geç-tez dünya yaxasında çıxacaq. Və Lisabondan sonra əlbəttə çox xoşbaxt idi ki, onun qardaşı oğlu Lisabonda birinci yer aldı. O özü də mənə yol göstərirdi. Şəxsən, mənə deyirdi ki, sənin yaxşı qələmin var, biliyin var, ancaq səni çox zaman bəlkə də sıxışdıracaqlar. Bizdə o musiqi ilə əvvəllər Əfrasiyab Bədəlbəylinin də bir millətçi kimi səciyyələndirirdilər. Lakin o millətçi deyildi, öz xalqını sevən, öz musiqisini sevən, Üzeyir Hacıbəyova böyük qiymət verən və onun ənənələrini davam edən bir bəstəkar olubdu. Əfrasiyab Bədəlbəyli yaxın dostu, görkəmli dramaturg Cəfər Cabarlının əsərlərinin vurğunu idi. Onun Qız Qalası poemasını dəfələrlə oxumuşdu və bu mövzuda balet yazmaq arzusu hələ Leningraddaykən onu rahat buraxmırdı. Musiqi üçün materialları da həmin vaxt toplamağa başlayır. Bəstəkar Əfrasiyab Bədəlbəylinin həyat yoldaşı Qəmər xanım Almasadənin şərəfinə yazdığı Qız Qalası baleti 1940-cı il aprelin 18-də tamaşaya qoyulur və ilk Azərbaycan baleti kimi mədəniyyət tariximizdə yadda qalan bir hadisə çevrilir. Şəhər Bədəlbəyli Şəfər Cabarlının Qız Qalası poeması əsasında demək olar ki, birinci Azərbaycan baletini Əfrasiyab Bədəlbəyli 39-cu ildə bəstələyib. Mənim yadıma gəlir, o balet o vaxt çox böyük səs saldı Azərbaycanda. Əgər biz sayırıq ki, Üzeyir Hacıbəyov 1908-ci ildə Leyli Məcnun operası ilə operamızın bahanesidirsə, 39-cu ildə Əfrasiyabın Qız Qalası baleti də demək olar ki, balet sənətinin birinci bahanesi Əfrasiyab Bədəlbəyli olub. Bu balet artıq 70 ilə yaxındır ki, repertuardan düşmüş. Opera balet teatrı bütün SSR-in şəhərlərində, qastrol səfərlərində olanda bu balet həmişə
repertuarda olub, bütün şəhərləri gəzib. Qız qalası baletində Əfrasiyyəb Bədəlbəyli 4 cürə çıxış eləyib. Həmi Qız qalasının librettosunu yazıb, həmi onun musiqisini yazıb, həm onun rejissoru olub, həm də onun dirijoru olub. Bax, görürüz indi bu insan nə qədər hər tərəfli bir musiqiçi idi. Hər tərəfli bir teatralı idi. Xalq rəqsləri, xalq musiqisi, simfonik orkestri ilə, baletlə, klassik baletlə birləşdirmək doğrudan çətin bir məsələ idi və Əfrasiyyəb müəllim doğrudan gözəl bir balet yaratdı. Qız qalasının müvəffəqiyyətindən ruhlanan Əfrasiyyəb Bədəlbəyli yaradıcılığının sonrakı illərində özünü yeni janrda, operada sınayır. Nizami və Söyüdlər Ağlamaz operaları bəstəkar Əfrasiyyəb Bədəlbəylinin adı ilə bağlı. Əfrasiyyəb Bədəlbəylinin savadlı, zəngi, məlumatlı musiqişünas və publisist kimi də Leyli və Məcnun operası barədə Üzeyir bəy, Müslüm Ağamayev, Fikrət Əmirov haqqında dəyərli yazıları musiqi tariximizi öyrənmək baxımından qiymətli mənbədir. Bu dəyərli kitablar, musiqi haqqında söhbət, Qurban Primov, Mirzə Fətəli Axundov adına Azərbaycan Dövlət Opera və Balet Teatrı, musiqi terminləri lüğəti, izahlı monografiya lüğəti də onun zəhmətinin bəhrəsidir. Hələ o illərdə o yəqin hardasə başa düşürdü ki, millətin ən birinci məsələ dil məsələsidir. Ailəmizdə bütün uşaqlar rus sektorunda təhsil alırdı. Adəti üzrə məni də rus sektoruna təyin etdilər, Bülbül adına orta ixtisas musiqi məktəbinə və birinci gün sentyabrın birində biz anamla məktəbə gələndə 1A sinifinə, yəni rus sektorunun sinifində məni heç kəs qarşılamadı. Doğrusu, bir qədər anam çaşbaş qalıb, direktor rəhmətlik Nazim müəllim Əlverdi Bəyevin yanına gedib, soruşdu ki, ay Nazim müəllim, bəs bu uşaq axa daxil olub. Dedi, Məsturə xanım, üzr istəyirəm, amma Əfrasiyyəb müəllim zəng elədi ki, İbrahim Azərbaycan sektorunda oxuyacaq. Və mən 11 il həmin musiqi məktəbinin Azərbaycan sektorunda təhsil aldım. O, bir çox
arzuları ilə birlikdə Azərbaycan dilinin həqiqətən dövlət dili səviyyəsində, Azərbaycan dilinin səlist bir ifa tərzində olmasını çox arzulayırdı. Azərbaycan ədəbi dilinin təəssübkeşi, musiqi və müğamlarımızın alovlu təbliğatçısı idi Əfrasiyab Bədəlbəyli. Radionun Qızıl Fondundan daha bir qiymətli lent yazısı, Dahi Füzulinin məşhur qəzəli Əfrasiyab Bədəlbəylinin ifasında. Tutuşdu qəm oduna şad gördüyün könlüm, müqəyyəd oldu ol azad gördüyün könlüm, diyar-ı hicrdə seyr istəmdən oldu xarab, fəzai eşqdə abad gördüyün. Nə gördü bağdədə bilməm kim oldu bağdə pərəst, müridi məşrəb-ü zöhhad gördüyün könlüm. Fərağın odunu gördükcə mum tək əridi, səbat-ü səbrdə fulad gördüyün könlüm. Səlis danışığı, maraqlı söhbətləri ilə qəribə cazibə qüvvəsinə malik idi Əfrasiyab Bədəlbəyli. Tamaşaçı və dinləyicilər bu ünsiyyətdən doymurdular. Saatlarla ona qulaq asmağa hazır idilər. Bax, belə keyfiyyətləri ilə də teleradio aparıcılarına örnək idi Əfrasiyab Bədəlbəyli. Azərbaycan televizori işə başlayandan sonra Əfrasiyab Bədəlbəyli tez-tez televizorda çıxış edirdi. O çıxışlarında Azərbaycan romanslarının, dünya romanslarının, aryalarının oxumaq qaydalarını göstərirdi. Sözlərinin deyilişini göstərirdi. Bax, məsələn, bircə kəlmə onu deyim, o indi sizə aid olsun. Deyir ki, Lütfiyar, deyir ki, sən deyirsən ki, məsələn, səndən mənə yar olmaz. Səndən olmaz, gərək səndən deyəsən. Bu, erfoepiyədir. Musikinin orfeepiyasıdır. Yazının da orfeepiyası var. Musikinisinin de. O zaman verilişler canlı yayımda gelirdi. Ve biz elə oldu ki, bir dəfə anamla eve gec qayıdırdıq. Taksiye mindik. Taksinin sürücüsü maşını çok iti sürətlə sürürdü. Anam bir qədər duruxdu. Dedi ki, ay qardaş, bəs niyə bu maşını belə bərk sürür? Bəlkə bir balaca asta sürəsən, ehtiyatlı sürəsən. Dedi, ay bacı, bağışda, bəs filan vaxtda Əfrasiyab müəllimin verilişidir, gərək çatım. Doğrusu, anam üçün bir bacı kimi böyük bir fəxirdir ki, sadə bir sürücü, taksi sürücüsü evə tələsir və Əfrasiyab müəllimin verilişinə tamaşa etmək istəyir. Bu sevgi, bu məhəbbət həqiqətən də, bax, Əfrasiyab müəllim yaradıcılığına olan məhəbbət idi. Və bugün mən böyük fəxrlə qeyd etmək istəyirəm ki, Azərbaycan musiqisi, Azərbaycan milli muğamı dünyanın bir çox ölkələrində səslənir və Əfrasiyab müəllim əslində həyatdan gedəndə bəlkə də bir qədər nigaran getmişdi bu barədə ki, Azərbaycan musiqisinin gələcək taleyi necə olacaq. Lakin bugün hörmətli Mehriban xanım Əliyevanın səyi nəticəsində, fəaliyyəti nəticəsində bizim muğamatımız UNESCO səviyyəsinə qalxmış və dünyanın bir çox mötəbər konsert salonlarında böyük bir izdiham toplayır, böyük bir şöhrətlə ifa olunur. Uşaqlarımızın kiçik yaşlarından milli musiqi ruhunda tərbiyə olunmasına çox böyük diqqət yetirirdi. Əfrasiyab Bədəlbəylinin təşəbbüsü ilə təməli qoyulan belə əhəmiyyətli tədbirlərdən biri də 1970-ci ildə keçirilən Azərbaycan məktəblilərinin ilk mahnı bayramı oldu. 6000 məktəblinin iştirakı ilə keçən bu möhtəşəm konsertdə bir təşkilatçı, dirijor kimi Əfrasiyab Bədəlbəyli körpə istedadların üzə çıxmasına, sevgisini, köməyini əsirgəmirdi.
Ömür yolunu səhifələdiyimiz 100 yaşlı Əfrasiyab Bədəlbəyli musiqi mədəniyyəti tariximizdə Azərbaycanda və bütün şərqdə ilk baletin yaradıcısı, milli dram tamaşalarımıza ilk musiqi bəstələyən, Azərbaycanda ilk musiqi lüğətinin müəllifi, teleradiomuzda musiqimizin ilk alovlu təbliğatçısı və Azərbaycanda ilk dəfə uşaq mahnı bayramının yaradıcısı kimi qalacaq. Azərbaycan durduqca Əfrasiyab Bədəlbəyinin yaradıcılığı bütün təfərrüatı ilə öz əksini tapacaqdır və bizim musiqişünaslarımıza və eyni zamanda bəstəkarlarımıza həmişə örnək olacaqdır. Əfrasiyab heç bir vaxt Azərbaycan musiqisinin yadından çıxmayacaq, xalqımızın yadından çıxmayacaq. Çünki Əfrasiyab doğrudan da Azərbaycan baletinin banisi kimi Qız Qalası baleti 70 ildir repertuardadır. Bütün Sovet İttifaqında bütün şəhərləri gəzib və balet kimi də mən sayıram ki, ən gözəl baletlərimizdən biridir. Mən həmişə onun adını qürurla çəkirəm və onun bax bu saat o bizim evdədir. Mən onu hiss edirəm. Əfrasiyab mənə baxır, mənə gülür. Əfrasiyab müəllim, salam, salam. Əleyküm əssalam, lütfiyar, oğlum. Bax, belə bir insan idi. Mən deyərdim ki, onun evində bəlkə mən ikinci konservatoriyanı qurtardım. Maestro Niyazinin Əfrasiyab müəllimin evində biz ikinci konservatoriyanı qurtarırdıq. Çünki burada olan ancaq hansısa bir proqram çərçivəsində bilikləri alırdıq. Onda isə, onlardan isə çox böyük bilikləri alırdıq. Teatr haqqında, musiqi haqqında, kino haqqında, balet haqqında. Yəni, doğrudan orada ikinci təhsil alırdıq. Ailə adından mən çox istərdim bizim hörmətli möhtərəm prezidentimizə dərin təşəkkürümü bildirək. Çünki onun imzaladığı fərman bizi həqiqətən çox sevindirdi. Əfrasiyab müəllimlə, yüzilliyi ilə bağlı bu fərman əlbəttə bizim üçün, mədəniyyətimiz üçün çox böyük bir hadisədir. Mən inanıram ki, bu musiqi hələ çox-çox uzun illər səslənəcək və Əfrasiyab müəllimin adı həmişə bizim ən yüksək səviyyəli musiqi xadimlərinin arasında mütləq çəkiləcək. Su gələr, axar gedər. Dünya bir pəncərədir. Hər gələn baxar gedər, baxar gedər. Xoş gördüksiz, istəkli tamaşaçılar. Bu söhbətimizi bir atalar məsəli ilə başlamaq istəyirəm. Deyirlər, ot kökü üstə bitər. Onu necə böyüdərsən, necə bəsləyərsən, qulluğunda necə dayanarsan, elə də bar gətirər. Üçüncü yüzillikdir ki, Bədəlbəylilər şəcərəsinin Azərbaycan torpağına bəxş etdiyi övladlar fərasəti ilə, ləyaqəti ilə əsilzadəliyini qürurla saxlayır, soyadına şərəf, şan gətirir. Bu gəlişi gözəl sözlər deyil. Bədəlbəylilər nəslinin görkəmli nümayəndələri müxtəlif dövrlərdə xalqımıza ləyaqətlə xidmət ediblər. Bədəlbəy Bədəlbəyli görkəmli maarif xadimi, Əhməd bəy Bədəlbəyli Ağdamski teatr xadimi, Əfrasiyab Bədəlbəyli məşhur musiqiçi, bəstəkar, Şəmsi Bədəlbəyli tanınmış teatr rejissoru, Turqut Bədəlbəyli səhnə xadimi, Telman Bədəlbəyli kimyaçı alim, Məmməd Bədəlbəyli əməkdar geoloq, nəhayət Fərhad Bədəlbəyli dünya şöhrətli piyanocudur. Dünya bir pəncərədir verilişinin bu dəfəki qəhrəmanı isə bu günlərdə 100 yaşı tamam olan hər tərəfli insan, klassik poeziya vurğunu, təbiət aşiqi, muğamla nəfəs alan, teatrı həyatı qədər